Yaddaş zəifliyi və unutkanlığa qarşı təbii preparat Nerokartinin və Beta çaylarının sponsorluğu ilə o gecə serialı başladı. Atam məni tək çağırdı. Bilmirəm nə danışacaq. Murad. Mən səni riskə ata bilmərəm. Fərqində səsə söhbət mənim atamdan gedir. O mənə heç vaxt zərər verməz. Mən də onu görmək istəyirəm. Bahar, Samir də sənin qardaşındır. Neynədiyini ikimiz də gördük. Məni başa düş, xahiş edirəm. Bəlkə də barışmaq istəyəcək. Başa düşəcək bizi. Bəlkə də. Bəlkə də bağışlayacaq bizi, qəbul eləyəcək yenidən. Ona görə də səbr elə. Mən gedim onunla görüşüm, sonra bir yerdə gedərik. Ondan üzr istəyərik, o da bizi bağışlayar. Yaxşı. Bircə xumarı tapsaydım. Bəlkə zəng eləyəsən? Neçə dəfə zəng elədim, götürmüş. Bəlkə məndən zəng vurasan, bəlkə mənim zəngimə cavab verər. Hə, düzdür. Alo. Kimdir? Nə? Kumar qəza keçirdib? Də? Amma xahiş edirəm, atam bilməsin. Narahat olma, Dimər. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Gəl çıxa həyətə, səninlə işim var. Yox, mən qalxıram yuxarı, gecdir. Siz söhbət edin. Gecəniz xeyrə qalsın. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Nəsə olur? Yox, danışdım onunla. Kimlə, Qabirlə? Yox, Muradla. Nə danışdınız? Heç dedim ki, sabah görüşək. O nə dedi? Nə deyəcək, razılaşdı. Harada görüşəcəksiniz? Mən də gəlim sabah. Yox, lazım deyil, sən gəlmə. Mən istəyirəm tək görüşüm. Tək niyə görüşürsən? Lap yaxşıdır, mən də gəlim sənin yanında olaram. İstəmirəm bir problem çıxsın da, özüm istəyirəm tək onunla danışım. Sən mənə nəyisə bilirsən hayata, nə problem çıxacaq? Bilmək istəyirəm ki, nə danışacaqsınız? Yaxşı, bəs uzatma. Dedim ki, tək görüşmək istəyirəm. Sonra da gedib Baharı götürüb gətirərik evə. Sən əminsən ki, Murad razılaşacaq. Maralıdır, nə danışacaqsınız? Bilmirəm Samir, hələ heç nə bilmirəm. Sabah görüşək, sonra bilmir. Mən qalxıram yuxarı, Qabil zəng eləsə mənə xəbər elə. Yaxşı? Yaxşı. Xumar, mənim məqsədim başqa idi. Mənim məqsədim Muraddan qisas almaq idi. Aldım. Vəssalam. Hə. Sənin sevgin, sənin özün mənə lazım deyilsiniz. Başa düşdüyün, mən səndən istifadə eləmişəm. Qisasımı aldım, vəssalam. Ana. Gəl sənə aparım evə deyincəm. Gör bir zəng eləyir. Gör bir soruşur ki, Xumar necə oldu? Atamı başa düşdüm. Amma ölkəri başa düşə bilmir. Niyə belə eləyir? Elə bil, heç bacı deyirlər. Yorulmuşam. Çox yorulmuşam. Xalam haradadır? Otağına getdi bəyax. Deyəsən, xəstəsi gəlib.
Bilirdim özünə nəsə eləyəcək. Hamısının günahkarı Fəridədir. Ana. Xalam xumara qaçdırməsəydi, atam onu öldürəcəkdi. Xalamı günahlandırma. Şükür Allaha ki, ağır qəza baş vermədi. Qızım, xumar necədir, danışdı? Yox, hələ siz gördüyünüz kimi heç nə danışmır. Çox sağ olun, ki. Onu görə bilərəm. Keçin, amma iynə vurmuşam, yatacaq. Ana, istəyirsən getmə. Balam, görmək istəyirəm. Murad, mən də gedim, xumarı görmək istəyirəm. Niyə belirlədin, qızım? Anan öfkələşmədin. Mən balalarımla nəfəs alıram. Sizə bir şey olsa mən ölərəm. Atanı da qınamam. Ülkər elə deyəndə çox hirsləndi. Nə elədiyini özü də bilmədi. Heç qoyardıq sənə bir şey eləsin. İnan özümü öldürərdim, amma qoymazdım. Mənim günahım nə idi? Qız doğulmaq. Nə pişirim? Mən düz eşitdim. Hə, nə olub ki? Həyat yoldaşımın sevdiyi yeməyi pişirmək istəyirəm. Arzu, bax, neçə ildə evliyik səninlə? Bir sual verim sənə. Ən sevdiyim yemək hansıdır, bilirsən? Fikir verməmişəm. Amma elə danışırsan ki, elə bir bugünə qədər başqa adam gəlib pişirib. Mən pişirmişəm. Ürəyin nə istəyir, pişirin. Fərqi yoxdur. Axşam gec gələcəm. Yaxşı. Tez gəlsən, xəbər elə. Mən də işə gedirəm. Arzu, şirkətdə sakit otur. Problem istəmirəm. Narahat olma. Heç bir problem olmayacaq. Sən qızım. Oğlun adı qurban olum, qız adı. Gözümü açandan bir söz eşitmişəm evdən. Oğlan gözləyirdi, qız oldu. Nə böyük günahıymış qız doğulmaq. Atam məni sevsin deyə adımı nənəmin adını qoydus. Xumar.
Amma yenə sevmədi. Axı oğlan istəyirdi, qız oldu. Necəsiz? Sən də evdəkilərin bütün acığı məndən çıxırdın, hər gün döyürdün məni. Atam təhqir eləyirdi. Nənəm də deyirdi, qızlarla neyinəyəcəyim ki? Uşaqlıqdan alçalmaq bilirsən nə? Nə bir şeydi? Mənim günahım nə idi? Mən ağ balaca qızıydım. Mən də əzizlənmək istəyirdim. Mən də istəyirdim məktəb yoldaşlarım kimi. Atım əlimdən tutub məni məktəbə aparsın. Dərsdən çıxanda məni öpəsiz. Amma siz məni sevmirdiniz. Üniversitetə hazırlaşmaq istədim. Ona da imkan vermədiniz. Mən də kollecə qəbul olundum. Yol pulunu güclə... Yol pulunu sizdən güclə alırdım. Neyiniyim? Siz məcbur elədiniz mənə yalan danışmaq. Siz məcbur elədiniz mənə oğruluq eləmək. Olmaz, bu olmaz. Mənə heç nə olmaz. Sevmədiyim insana zorla ərə vermək istədiniz. Axırda da öldürmək istədiniz. Kəşk öləydim, canımız qurtarardı mənlə. Yaşamaq istəmirəm mən. Kızım demə mənə. Mən sənə kızım deyiləm. İstəmirəm sizi. Çıxın həyatımla. İmkan verin, yaşayım. İstəmirəm. Mən heç kimin qızı deyiləm mən. Mən heç kimə lazım deyiləm. Mən heç kimə lazım deyiləm. Bahar ne olur? Sizin evde kız uşaqlarına belə hörmət qoyurlar. Ne? İnsan da öz övladına səni oğlan gözləyirdi, niyə kız oldun deyər. Bir görsən kız ne haldadır. Bahar, ne danışırsan sən? Başa düşə bilmirəm səni. Atamı deyirəm. Yazıq kız. Gör necə travma keçirib. Sən demə qızı evdən qovubmuş ki, nə var nə var qız da olub. Bu nə haqsızlıqdır. Qız olanda nə olar ki? Bəyəm atanın öz anası qız olmuyor? Ya da övladlarının anası? Bu nə haqsızlıqdır Murad? Bu nə haqsızlıqdır? Bahar, mən demirəm ki, atam düzəlib. Amma onu günahlandırmaq da olmaz. Çünki onun özünü elə böyüdüblər. Onun da anası istəyib ki, atamın 3-4 oğlu olsun. Birinci Ülkər doğulub, sonra oğlan gözləyiblər. Xumar doğulub. Sonra da sən oldun. Hə. Yəni, əgər sən qız olsaydın... Mən inanıram ki, hər şey yaxşı olacaq. İnşallah. Getməliyəm. Yaxşı. Görüşürüz. Sağ ol. Ölkə, xəstəxana ilə danışmamısınız? Necədir vəziyyət?
sen ne mi Aygöz? Ne sen gittin hastahanıya? Ne Aton gitti? Bir yığın görək bu kızın vəziyyəti necə etdi? Yaxşı Nazim. Sən Allah bəs deyib qutar bu söhbətləri. Onsuz da əsəbiyyəm. Əsəbiyyəm deyəndə ki, hamısı sənə görə oldu da Ölkər. Az qala vurub qızı öldürmüşdür. Nə dedim ki mən? Atama nə olub onu demişəm. Yoxsa sənə də öldürmüşdür. Bilirəm, mənim tərəfimi saxladım, çox sağ ol. Ama düzün danışmak lazım olsa, sen de Ülker düz hareket edin. Xumarın dersini çoxdan vermek lazım idi. Ne vaxta kimi gizledeceği elədiklerdi? Bilirəm. Jo indi yaxşı oldu. Aton indi başlayacak ki, bunu bilirdinizsə, məndən niyə gizlədirdiniz? Aton xəsiyyətini bilmirsən sən. Sabahın xeyratı. Anan haradadır? Gecədən gediblər xəstəxanaya, hələ gəlib çıxmayıblar. Ata, Xumar gələcək evə. Yemək hazırlamışam. Gəl ye. Yemirəm. Adamda iştah qoyursunuz. İşə gedirəm. Ay kızım, ay. Sen başın xarabdır. Görürsen ki kişi ağıllı başlı sakit işe gedir. Ona sual da verirsen. Elə bilirsen benim söz demeye hakkım var idi. Uşaqlarım qız oldu deyə həyatımı zəhər elədilər. Sən doğulanda qaynanam sakitləşmək bilmirdi. Məni yerdən qovmaq istəyirdilər. Sonra atan qızın adını Xumar qoyacağım dedi, nənəm biraz sakitləşdi. Amma yenə də oğlan istəyirdilər. Ana üçün evlatlar hamısı eynidir. Mən sizin üçünüzü de eyni istəyirəm. İstəmərəm birinizin ayağınıza daş dəysin. Həyatım o qədər çətin olub ki, əvvəl böyüklərin yanında sizi əzizləyə bilmirdim. Qaynanamın xoşuna gəlmirdi. Sonra atan tutuldu, getdi. Üç uşaqla qaldım. Düz deyirsən. Mən sizi əzizləyə bilmədim. Anan ölsün. Səncə Mürsər ondan şübhələndiyimizi başa düşməz. Narahat olma, mən bilirəm neyəcəm. Pəri. O gün olanlara görə özür istəyirəm sən. Keçdi, evi. Vallahi çözüm də bilmədim necə oldu. Yəni xətrimə dəymək istəmirdim. Sən mənim üçün çox dəyərlisən. Qəribədir. Heç vaxt qayğı görməmişəm. Yəni, bura gələndən məndən çox yaxşı davranırsan. Amma Salih, işdən başqa heç nə maraqlandırmırdı onu. Nə mən, nə uşaqlar. Göz heç nə görmürdü. Əslində, biz onunla heç ailə kimi də yaşamırdıq. Salih yanımızdaydı.
Hələ onda qohumları bizi istəmirdi. Amma indi yoxdur. Samir, sən başa düşürsən ki, bu şirkət mənim uşaqlarımın sığortasıdır. Amma mən 2 il gözləyə bilmərəm. Şirkəti adıma keçirmək üçün bu qədər gözləyə bilmərəm. Başa düşürüm səni, Pəri. Bağışla. Bunları sənə danışmamalı idim. Amma mən Salih'in tapılmasını hər şeydən çox istəyirəm. Şirkətə görə. Əslində mən Salih'in belə biri olduğunu bilirdim. Bilirdim ki, o ailəsini anladır. Pardon, bilirdin. Bilirdim, nə hiss eləmişdim. Xahiş edirəm, nə bilirsən sən, nə görünürsənsə, mənə de. Nəysə, Pəri, əsas olun sonrası yaxşı olsun. Mən sənin yanındayım. Sənə kömək eləməyə çalışacağım. Necə olur olsa Salih'i tapacaq. Çox sağ ol. Yaxşı ki varsan. Sən burada olmasaydın, bilmirəm, mən nə edərdim. Alo. Eşidirəm, öyrəndin? Dəqiq. Hardan bilirsən? Bilmirəm sənə necə təşəkkür edeyim. Yox, yox, narahat olma. Sən SMS-dən ünvanı göndər, mən özüm gedəcəm. Yaxşı, çox sağ ol. Nə oldu ki, Pəri? Deyəsən, Salihin izinə düşmüşük. Başa düşmədim. Necə? Bir tanışım var. Ondan xahiş eləmişdim. Deyəsən, Salih sonuncu dəfə kimin yanında olub, o adamı tapmış. Günay xanım otağındadır. Aha, otağındadır. Adam var yanında. Yəqin ki, təkdir. Mən bir şey başa düşmədim. Sənə demişdim axı. Salih evdən çıxanda kimdənsə şübhələndiyini demişdi. Amma adını çəkməmişdi. Zəng eləyən kim idi? Adı nədir? Sən deyirdin, burada heç kimi tanımırsan. Tanımıram. O mənim uşaqlıq dostumdur. Çoxdan xahiş eləmişdim Salih evdən çıxanda. Çox narahat idim. Dedim, öyrənsin kimdən görüşür, hara gedir. İndi o adamı tapmışıq. Baxı, biz ondan axırıncı dəfə danışdıq, adamları tapdıq. Sənə də demişdim, adı Ramizdir. Əgər onu fikirləşirsənsə, o deyil. Onun xəbəri yoxdur heç nədən.
Danışılır ama görüşmürler. Həldin sən. Salih iki telefon işlətirdi. Mən anasız üç uşaq böyütdüm. Analar öləndə onlar balaca idilər. Baharlab təzə anadan olmuşdu. Sən təsəvvür eləməzsən, anasız üç uşaq böyütmək nə deməkdir? Mən qızıma demişdim ki, anasızlığı səni hiss elətdirməyəcəm. Amma indi mən də onun yanında deyiləm. O təkdir. Yəqin atasına ehtiyacım var. Bahar sizi çox sevir. O da istəmir deyədən gitsin. Amma səbəbini bilirsiniz. Gəl köhnə söhbətlərə qayıtmayaq. Nə olub olur. Mən səndən açıq danışacağım. Baharı qaytar gəlsin evə. Biz Baharla bu barədə çox danışdıq. O da istəyir, hər şey əvvəlki kimi olsun. Olacaq. Ondan da yaxşı olacaq. Bahar evə qayıdacaq. Sən də ondan bir dəfəlik əl çəkəcəksin. Başa düşmədim. Siz nə dediyinizə özünüz inanırsınız? Yəni, düşünürsünüz ki, sizin də bunu dediniz, hər şey əvvəlki kimi olacaq? Bahar evə qayıdacaq. Bu olmayacaq. Çünki mən Baharı sevirəm. Sevgi bir gün bitəcək. Amma yerində nəsə qalmalıdır. Mən fikirləşirdim ki, siz məni bura başqa şeyə görə çağırmışsınız. Nə qədər işləyirsən? Nənə qədər istəyirsən? 10 min, 20 min, nə qədər lazımdır? Kasıb olsa da, öz qızın pulunu satmır. Kəs, küçük! Sevinirdi ki, maşın vurub, elə bildi ölüb. Ata da öz balasının ölümünə sevinər. Alo, polisdir. Tanrıda aç gözümü, yalvarıram, aç. Salihlə bağlı gəlmişik. Onun yanında axırıncı dəfə sən olmuşsan. Sən vurmuşsan məni atamı. Yaddaş zəifliyi və unutqanlığa qarşı təbii preparat Nerokartinin və beta çaylarının sponsorluğu ilə o gecə serialı bitdi.